Böyükəğa Əbilfət oğlu Mirsalayev 1893-cü il yanvarın 22-sində Lənkəran qəzasının Züvan nahiyəsinin indiki Lerik rayonu Mistankənd cəmiyyətinin Rəzqov Rəzqo kəndində anadan olmuşdur. Böyükəğa Mirsalayev 1906-cı ildə 13 yaşında yeniyetməkən Bakı şəhərinə köçmüşdür uşaq yaşlarından əmək fəaliyyətinə neft mədənlərində başlamışdır. Fəhrəli getmək ilə bərabər o həm də üz elmini artırmaqda, savadlanmaqdan da geri qalmırdı. Sabunçudakı 3 sinifli məktəbdə təhsil alırdı və oranı bitirmişdi. Sonralar işlədiyi müəssisələrdə inqilabı fəaliyyət göstərmişdir. Bir kəndli balasının dünyaya görüşü formalaşdıqca onda zülmə və zülmkarlığa qarşı nefrət hissi güclənmişdir. 1918-ci ildə Böyök ağa doğma kəndinə Rəzquva qayıdır. Mistan kənd cəmiyyətinin kənd xudasının kaatı bir şeyd. Bu dövrdə Böyök ağa Lənkəranda və Zuvantda quldur dəstələrinin özbaşınalığına qarşı mübarizə aparır. Buna baxmayaraq, o həm də doğma məmləkətdə öz inqilabı təbliğatını aparırdı. Xalqı zulmkarlığa qarşı səsləyirdi. Sovet hakimiyyəti qələbə çaldıqdan sonra isə Böyökəğa Mirsalayev Moskvada Uikpp mərkəzi komitəsi yanında qəza komitə katibləri hazırlayan birilli kursu bitirir. Gözəl nit qabiliyyətinə və yüksək savad potensialına görə 1922-ci ildə partiya işlərində irəli çəkilir və bir sıra məsul vəzifələrdə çalışır. İşlədiyi müddətdə Böyökəğa Mirsalayev prinsipiallığı, təşkilatçılıq bacarığı ilə seçilir. Bütün bu iş keyfiyyətləri və şəxsi qabiliyyəti nəzərə alındığından, 1925-ci ildə Azərbaycan Kommunist Bloşebiklər Partiyası Qazax rayon komitəsinin, 1927-ci ildə isə Nuxa Şəkir rayon komitəsinin birinci katib seçilmişdir. 1929-cu ildə Mirsalayev Bakılərə çağırılır və Azər İttifaqın rəyasət heyətinə sədrlik edir. 1930-cu ildə o yenidən doğma yurduna qayıdır. Burada Lənkəran dairə İcraiyyə Komitəsinin sədri, sonralar birinci katibi təyin olunur. Qeyd etmək lazımdır ki, Lənkəran dairəsinə Astara, Masallı, Ləlik, Yardımlı, Cəlləbad və Biləsvar daxil idi. Bəyşəğan Mirsalayev 1931-33-cü illərdə UikBP Zaqafqazya Ölkə Komitəsində məsul işlərdə və bölmə müdiri vəzifəsində çalışmışdır. 1924-25-ci illərdə Saqavqaziya Mərkəzi İcraiyə Komitəsinin və Azərbaycan Kommunist-Bolşeviklər Partiyası Mərkəzi Komitəsinin üzvü seçilən Mirsalayev 1927-ci ildə UikBP 15-ci qurultayına nümayəndə seçilmiş, qurultayın işində fəal iştirak etmişdir. Böyükəğa Mirsalayevin əmək fəaliyyəti Lənkəranda özünü daha qabarı göstərib. Belə ki, şəhərdə ilk sənaye müəssisəsinin yerləşə salınması, çay və sitrus bitkilərinin əkilməsi onun adı ilə bağlıdır. Bürsözdə 20-ci əsrin əvvəllərində Lənkəran şəhərinin inkişafında Böykağa Mirsalayevin çox böyük zəhməti olmuşdur. O, həmçinin Lənkəran dairəsində məktəblərin tikilməsinə, təhsil səviyyəsinin yüksəlməsinə, gənclərin ədəbiyyat və incisənət sahəsində cəlbinə, Talış dilinin inkişafına öz töhfələrini vermişdir. Quloğa Həsenov, Hacı Nəriman və Teyfur Çələbinin birgə yazdıkları Rəzqovluların şəcərrəsi kitabında Mirsalayevlə bağlı çoxlu arxivi materiallar vardır. Həmin sənədlərdən və digər arxivi mənbələrdən Böyökəğa Mirsalayevin həbs edilməsi və repressiya olunmasının sirləri aydın olur. 15 noyabr 1936-cı ildə repressiyaya məruz qalan Mirsalayev böyük ağanın sonrakı taleyi MT-nin verdiyi arayışlardan aydın olur. Azərbaycan Respublikası Milli Təhlükəsizlik Nazirliyinin işindən belə aydın olur ki, orada saxlanılan PR 21045 nömrəli arxiv cinayət işindəki kimi Mirsalayev 15 noyabr 1936-cı ildə xidiq tərəfindən həbs edilmişdir. Vətəndaş Mirsalayev ittiham edilmişdir ona görə ki, o 1934-cü ildə həm Müsavat partiyasının, həm də eyni zamanda əks-inqilabı, millətçi, terrorçu etnik tələş təşkilatının fəal üzvü olmuşdur. Mirsalayevlə birlikdə Komsonmol işində çalışmış Əli Məmməd Məlikovun məlumatına görə, Mirzəfər Bağurov Lənkəranda səfərdə olarkən Böyşəğa Mirsalayevlə görüşmüş və sonradan başa qayıdarək bir neçə gündən sonra Böyşəğanı həbs etdirmişlər. Sənədlərin birində istintaq aparan Borşovun imzası ilə bir məlumat vardır. Orada bildirilir ki, göyəğa Mirsalayev öz günahlarını boynuna alıb və həmin maddələr içində Böyökəğa Mirsalayevin Talış Muğan Respublikasını yaratması təşəbbüsü olmuşdur və bunu partiyadan gizlətmişdir. Müxtəlif sənədlərdən, raportlardan məlum olur ki, Böyökəğa Mirsalayevə böhtan atılır. İttihamlar içində Güyaşi, Böyökəğa Mirsalayev, Qasa Yunusa, Mirvahab ağa və Balan Memmazuvanskiyə yaxından kömək etmiş və əks inqilabçı olmuşdur. Ən böyük ideyası təbii ki, Talış Muğan Respublikasını yaratmaq təşəbbüsü idi. Bunlarla yanaşı, Talış millətçiliyi damğası da ona vurulmuşdur. Reportların birində Böyükəğa Mirsalayevin Talış regionunu müxtariyyət təbliqatına aparması göstərilir. Birsəldə Azərbaycanın ictimai xadimlərindən biri olan öz dövlətinə, xalqına qəlbən bağlı bir şəxsiyyəti repressiya məhv edir. SSRİ ali məhkəməsinin hərbi kolleksiyasının 7.01.1938-ci il tarixli qərarı ilə Börçəğa Mirsalayev Azərbaycan SSR Cinayət Məcəlləsinin 64, 70 və 73-cü maddələri ilə təqsirli bilinərək güllənlənməyə məhkum olunmuşdur. Həkim 1938-ci il yanvarın 7-sindən 8-inə keçən gecə yerinə yetirilmişdir. Ölümündən sonra 1956-cı ildə bəraət qazanmışdır. Sənədlərdə Böyökəğa Mirsalayevin həbs olunduğu dövrdə ailə tərkibi belə olmuşdur. Həyat yoldaşı tamam, yəni Qıstamam İsrafilqızı, 37 yaş. Oğlu Salam, 18 yaş. Qızı Tuğra, 14 yaş. Məryəm, 12 yaş. Şəfiqə, 10 yaş və Dilarə, 18 yaş. Böyökəğa Mirsalayev həbs edilib güllələnməyindən sonra həyat yoldaşı Qıstamam İsrafilqızını 9 aprel 1938-ci ildə 10 il müddətində Qazaxstana sürgün edilmişdir. Qıstamam xanım Rəzqovludur. Atası qəssab İsrafil kişi Lənkəran qəsəsinin Gərmətu kəndinə köçmüşdür. Babası Vəli kişi Zahir tayfasındandır. Qeyd etmək lazımdır ki, Böykəğanın anası Leyla xanım Qıstamamın xalası idi. Qıstamam Şani xanımın qızı, Böykəğa isə Leyla xanımın oğlu idi. Leyla, Şani və Xeyri bacıları Rəzqov kəndindən Məhərrəmin qızları eddilər. Tamara 1947-ci ildə dünyasını dəyişib və Gərmətük kəndində dəfn edilib. Böyökəğanın oğlu Salam, Azərbaycanın tanınmış hərbi xadimi Həzi Aslanovun bacısı Tamara xanımla ailə həyatı qurmuşdur. Onların Eldar və Ellad adlı övladları dünyaya gəlmişdir. Eldarın oğlunun adı Teymur olmuşdur. Böyşeğa Mirsalayev Talış diyarında tanınmış Seyid Pir ağasından dirdir. Ulu babası Mir Şükrülla ağa Ərdəbil məhalənin Meşkin nahiyəsinin Fəhrəbad kəndindən idi. Mül Şükrülla ağanın atası Mir İsmail ağa, babası öz dövrün böyük alimi, Səfəvilərin Şeyxəvənd tayfa birləyinin ağsaqqallarından biri Seyid Süleyman Kəmunə idi. Seyid Süleymanın atası Seyid Məhəmməd Salih Kəmunə Necef seidlərindən, onun atası Seyid Sahib Kəmunə isə Səfəvi sarayının qozaman şairlərindən biri olmuşdur. Kökləri 7-ci Şiə imamı Musa Kazıma çıxır. Meşkinin Fəhrəbad kəndinin sahibi olan Seyid Süleyman övladlarından Mülşgürulla Mir İsmail oğlu səbəbi məlum olmayan hadisədən təqib edilərək o 7-ci əsrdə Züvan mahalına, indiki Lerikə pənah gətirilmişdir. Mülşgürulla ağa Lerikin Həzovu kəndində məskən salmışdır. Mülşgürulla ağanın 3 oğlu olmuşdur ki, bu oğullardan indiki Seyid Piran nəsli törəmişdir. Oğlarlarından kiçiyi Mirsiyab ağa Rəzqov kəndində məskən salmışdır və Rəzqov şeydlərinin əsasını qoymuşdur. Mirsiyab ağanın bir neçə oğlu olmuşdur. Onlardan biri Miri, Mirinin Mirəhəddullah, Mirəhəddullanın Mirhəbib adlı oğlu olmuşdur. Mirhəbib Talış diyarında loğman kimi tanınırdı. Mirhəbibin oğlu Qulaməli və onun da oğlu Tahirxan olmuşdur. Tahir xanın adı Talış xanının vəziri olmuş. Mirzə Əhməd Mirzə Xudaverdioğlunun Xəbərnamə əsərinə düşüb. Orada bildirilir ki, Tahir xan Züvan məhkəməsinin qulluqçusudur və bir neçə dəfə Talış xanı üçün məktublar aparıb və Ərdəbil xanının yanına elçi kimi göndərilib. Tahir xanın əslində olanlar Rəzqovda Tarxani Tobiyə, Tarxan tayfası kimi adlandırılır. Tahir xanın oğlu Mirsale Mirsalı olmuşdur. Böyökəğəyə də bu soyad məs buradan gəlmişdir. Böyökəğanın atası Əbilfət kişi Mirsalonun böyük oğludur. Əbilfət Mirsalı oğlu 1859-cu ildə Lənkəran qəsəsasının Suvan nahiyəsinin Rəzqov kəndində dövlət kəndlisinin evində anadan olmuşdur. Əbilvəd kişinin həyat yoldaşı Leyla xanım idi. Onların Böykəğa, Seydağa, Balağa, Mirağa, Mirzağa və Hacığa adlı övladları dünyaya gəlmişdir.